Vətən müharibəsində şəhid olmuş daha iki hərbiçimizin nəşi tapılıb. Həyata keçirilmiş əməliyyat istintak tədbirləri nəticəsində itkin düşmüş daha iki hərbi qulluqçu tapılaraq hər birinin şəxsiyyəti müəyyənləşdirilməklə nəşinin adiyyatı üzrə təhvil verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olmuşdur. Respublika Hərbi Prokurorluğunun mətbuat xidmətindən verilən xəbərə görə 2020-ci ilin noyabrın 10-da üç tərəfli bəyanət imzalandıqdan sonra Azərbaycan Respublikası Silahlı Qüvvələrinin itkin düşmüş hərbi qulluqçularının tapılaraq şəxsiyyətlərinin müəyyən olunmaqla doğmalarına təhvil verilməsi istiqamətində intensiv əməliyyat istintak hərəkətləri həyata keçirilmişdir. Azərbaycan Respublikası Baş Prokurorluğunun və Respublika Hərbi Prokurorluğunun rəhbərliyi tərəfindən nəzarətə götürülmüşdür. Dövlət Təhlükəsizlik Xidmətinin və Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə intensiv həyata keçirilmiş əməliyyat istintak tədbirləri Müdafiə və Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından ibarət axtarış qrupları tərəfindən bu istiqamətdə aparılmış müntəzəm iş nəticəsində itkin düşmüş hərbi qulluqçularımızın axtarılaraq tapılması, şəxsiyyətlərinin müəyyən olunaraq meyidlərinin adiyyatı üzrə təhvil verilməsi təmin olunmuşdur. Bundan əvvəl deyilmiş məlumatlara əlavə olaraq bildirilir ki, itkin düşmüş daha iki hərbi qulluqçunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Həsrətov Elməddin Sərdar oğlu və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Yusifli Elşan Fazil oğlunun meyidləri tapılaraq şəxsiyyətləri müəyyən edilməklə adiyyatı üzrə verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olmuşdur. İtkin düşmüş digər hərbi qulluqçularının olduqları yerlərin müəyyən olunması məqsədilə əməliyyat istintak tədbirlərinin icrası davam etdirilir.